Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində Fəlsəfə üzrə Fəlsəfə doktoru Rəşad İliyasovun Osmanlı elmi və mədəniyyətinin Azərbaycan töhfəsi Şirvanlı, Naxçıvanlı, Qarabağlı alimlər və mütəffəkkirlər kitabının təqdimatı keçirilib. Tədbirdə çıxış edənlər bildirib ki, kitab öz sahəsində aktual məzmun və mahiyyət daşıyır. Qeyd edilib ki, kitabda elm tarixində çox az bilinən və araşdırılan Şirvanlı, Naxçıvanlı, Qarabağlı alim və mütəffəkkirlər haqqında ciddi məlumatlar yer alıb. Kitabda bu alimlərin əlyazmaları haqqında məlumatlar verir və onların elmi fəaliyyətləri işıqlandırılır. Həm ağli, həm də dini sahələrdə yetişmiş bu alim və mütəfəkkirlər İslam sivilizasiyasının ən mühüm dövlətlərindən olan Osmanlı elmi və mədəni mühitinə öz töhfələrini veriblər. Təsadüfi deyil ki, onların əsərləri artıq 19-cu əsrdən etibarən Avropa ölkələrinin ən mühüm dillərinə tərcümə edilib. Bu, elm tarixindəki zəncirvari əlaqələrin göstərilməsi baxımından son dərəcə əhəmiyyət kəsb edir. Xüsusi olaraq vurğulanıb ki, kitab bu sahədəki gələcək tədqiqatlar üçün ciddi mənbə olacaq.